Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Bugün ölkəmizdə aktual olan bir neçə mövzu ətrafında çıxışa doğru getməyə çalışacağıq. Amma müzakirədən əvvəl və mən mövzunu təqdim etməzdən əvvəl istəyərdim ki, əvvəlcə sizə qonaqlarımızı təqdim edim. Daha sonra isə mövzumuza başlaya bilərik hər halda. Ziba Nəbiyeva İnkişafa Doğru Qadın Təşəbbüsü İctimai Birliyinin sədri. Xoş gəlmişsiniz Ziba xanım. Müşfiq Məmmədov, Millət Vəkili, Milli Məclisin Səhiyyə Komitəsinin üzvü. Müşfiq müəllim, siz də xoş gəlmişsiniz və Kübra Cabbarova. Səhiyyə Nazirliyində pandemiya ilə əlaqədar yaradılan xüsusi işçi qrupunun üzvü. Kübra xanım, sizi də salamlayırıq, xoş gördük. Müşfiq müəllim, əslində girişdə dedim ki, aktual mövzular, amma tək ölkəmizdə yox, elə əslində bütün dünyada hazırda bir mövzu var, o da pandemiyadır və pandemiyadan yaranan məsələlərdir, onunla bağlı olan sahələrdir. Bunlar hansılardır? İqtisadiyyatdır, tibb sahəsidir, sosial sahədir və s. onun yaratdığı problemlər. Ölkəmizdə ötən gündə modul tipli daha bir xəstəxana açıldı. İstəyərdim ki, millət vəkili kimi yox, daha çox peşəkar həkim kimi sizin bir yanaşmanızı önərək, tibb sahəsində atılan addımları bugünə qədər, yəni pandemiya dövründə necə dəyərləndirirsiniz? Tibb sahəsində atılan addımları qiymətləndirməmişdən öncə, mən deyərdim ki, hal-hazır ki, dünyanı bürümüş bu koronavirus infeksiyası, pandemiya, həqiqətən də cəmiyyət həyatının bütün sahələrini əhatə etmişdir mənfi baxımdan. O baxımdan insanların istər psixologiyasından tutmuş, iqtisadi sahələrdə və o cümlədən də səhiyyə sahəsində bir növ tamamilə fərqli bir atmosferin və fərqli bir mühitin yaranmasına gətirib çıxarmışdır. Biz deyərdik ki, yəni dövlətin atdığı addımları ilk öncə qiymətləndirməmişdən öncə xronoloji ardıcıllığa baxmaq lazımdır. Bu xronoloji ardıcıllıqlar nədən ibarət oldu? Bilirik ki, ümumiyyətlə pandemiyanın yayılması, xəstəliyin Azərbaycana daxil olması İdxal xarakteri idi, yəni dırnaq içərisində deyərək. Bu, burada fikir ondan ibarətdir ki, yəni xarici ölkədən daxil oldu koronavirus infeksiyası. Düzdür, burada Azərbaycan vətəndaşları da daşıyıcı olaraq, xəstə olaraq ölkəmizin arasında daxil oldu. Bu zaman dövlət çevik reaksiya verdi. Bu reaksiya nədən ibarət oldu? İlk vaxtlarda sərhəd məntəqələrində təcrid etmə məntəqələrinin qurulması, bir növ İlkin karantin tədbirləri sərhəd məntəqələrinə yaxın aparıldı. Çünki həm axın az idi, həm də ki, daxil olan xəstələrin sayına və onların yayılma ehtimalına qarşı bir çevik reaksiya. Üzr istəyirəm, bu qərarlar hələ bizdə heç nəinki ölüm faktı, heç yoluxma faktı olmamışdı. Yəni, yoluxma faktı bildiyiniz kimi ilk yoluxma faktı fevral ayının sonunda, 28-də. Tərəfdən deyil də, cənub sərhədimizdən daxil oldu və cənub sərhədimizdən daxil olarkən və biz dövlət olaraq ilk addımlar atıldı. Bu addımlar atıldıqdan sonra və kontaktlar, xəstələrin yoluxma ehtimalı böyüdükcə, həmin məntəqəyə yaxın hissədə karantin xəstəxanaları formalaşdırıldı və həmin xəstəxanalarda kontakta olmuş, yoluxma ehtimalı olan, müəyyən bir karantin tədbirləri görülməyə ehtiyac olan şəxslər artıq həmin hissədə izolə olundu. Bununla yanaşı, paralel şəkildə xüsusi rejimli xəstəxanalar fəaliyyət göstərməyə başladı. Mən burada bir fakta diqqət yetirmək istəyirəm ki, çox az yoluxma olmasına baxmayaraq, hələ bunun yoluxma ehtimalını dəyərləndirmək, ona bir modelləşmə yaradacaq bir fikirlərin dünyada da formalaşmamasına baxmayaraq, Azərbaycan rəhbərliyi, Cənab Prezident İlham Əliyevin rəhbərliyi şəxsində düzgün, doğru strateji addımlar atmağa başladı. Bu addımlar nədən ibarət idi? Operativ qərargahın yaradılması, müvafiq orqanların cəlb olunması işə və o cümlədən də paralel olaraq yadınızdadırsa, hələ pandemiya vüsət almamış atletlər kəndində, digər 5 ulduzlu oteldə karantin tədbirlərinin görülməsi. Yerlər ayrıldı. Yerlər ayrıldı və bəzən yerlərin sayı o qədər çox ayrılırdı ki, analitiklərinin fikirləri vardı, sözləri var ki, bu qədərə ehtiyac olacaqmı? Yəni, mən bunu bilavasitə eşidirdim və bilavasitə müzakirələrdə də bunu şahid olurdum. Doğrusu, bu sualları mən də özümə verirdim. Ancaq bu qədər epidemiyanın vüsət alması, sürətlənməsi bu addımların nə qədər doğru olduğunu göstərdi və sonradan modul tipli xəstəxanaların qurulması. Və mən sizi nəzərinizdə çatdırıram ki, modul tipli xəstəxanalar o zaman qurulmağa başladı ki, hələ biz iki rəqəmli rəqəmləri görürük Azərbaycanda. Bu da suallar doğura bilər. Mən bunların hər birinə üstünə vurğu edərkən bilmək istəyirəm ki, bunlar heç də anında qəbul olunmuş qərarlar deyildir. Bunlar hiss olunur ki, tam analiz edilmiş və xarici ölkələrdə, o cümlədən də bizim ölkədə olacaq ehtimalları qiymətləndirəcək addımlardır ki, bu qədər modul xəstəxanaların 2000 çarpayıya yaxın
Modul Xəstəxananın planlaşdırılması ve onun qurulması. Ve gəlin etiraf edelim ki, onların da qurulması çok kısa zaman ərzində həyata keçirildi. Yani hansısa buna bir struktur... Buna deyirlər, set not şəraitdə atılan addımlar. Yani düşünmək üçün vaxt yoxdur əslində belə bir məqamda ve tez bir zamanda qərar verib addım atılmalıdır. Ama düşünmək üçün vaxtın olmadığı zamanda çox düşünülmüş adımların atılması da bir faktdır. Ve bunun nəticəsində de biz xəstələrin yerləşdirilməsi kimi büyük bir problem, hal-hazırda karşımızda duran büyük bir problemin müəyyən bir hissəsini həll etmək istiqamətində adımlar attıq. Mən sadəcə bir misal göstərərdim ki, Sumqayıt şəhəri timsalında sizə göstərərdim ki, modul tipli xəstəxana fəaliyyətə başlamamışdan öncə artıq gözlə görüləcək sıxıntıların meydana gəlməsi ehtimalı artırdı. Hansı sıxıntıların? Xəstələrin yerləşdirilməsi, tibbistlərin cəlb olunması, xəstələrə müvafiq yardım göstərəcək bölmələrin ayrılması. Yəni, məsələn, hansısa bir yolxucu xəstəliklər korpusu 30, 40 və yaxud maksimum 50 xəstə üçün nəzərdə tutulur çarpayı olaraq. Amma birdən-birə axının artması, həmin o xəstələrə vaxtında çevik reaksiyanın verilməsi, personalın ora cəlb olunması, bunlar çox çətinliklər yarada bilir. Amma modul xəstəxanasının açılması, modul tipli xəstəxananın açılması o yükün böyük bir hissəsini öz üzərinə götürdü. Və bir də bir məsələ ondan ibarətdir ki, modul tipli xəstəxanalar sırf bu prosesə uyğunlaşdırılmış xəstəxanalardır. Bəli, aidiyyəti üzrə, təyinatı üzrə çalışırlar. Orada o mənfi təzyiq sisteminin yaradılması, mərkəzləşdirilmiş oksigen generasiya sisteminin olması, xəstəxananı gözəl qura bilərsən, hər cür şəraiti yarada bilərsən, orada hər cür xəstələrə tibbi yardım göstərmək üçün imkan yaradarsan, amma orada bir oksigen generator stansiyan olmasa, o zaman o böyük bir, möhtəşəm bir xəstəxana heç bir dediyimiz bu xəstəlikdə lazım olacaq tədbirlərə o qədər də görməyə uyğun olmaya bilər. Baxmayaraq ki, hər şərait yaradılıb. Ona görə də modul xəstəxananın da sırf bu üçün uyğunlaşdırılması və mən bir də bir şey qeyd etmək istəyirəm ki, modul tipli xəstəxanaların fəaliyyət göstərən xəstəxanaların yanında qurulması. Bu Azərbaycan təcrübəsidir. Digər ölkələrdə... Bunun üstünlüklərin bəlkə Kübra xanım bizə izah eləsin. Kübra xanım, Müşfiq müəllim deyir ki, modul tipli xəstəxanalar daha çox elə ənənəvi xəstəxanaların yanında olur. Bunun əhəmiyyəti, zərurəti nədən ibarətdir ki? Bu addım çox düzgün addımdır. Ona görə ki, xəstəxana şəraitində işləyən həkimlərlə ilkin səhiyyədə işləyən həkimlər arasında fərq olur. Çünki ilkin səhiyyə o ağır, xəstələrin ağır vəziyyəti ilə o qədər rastlaşmır. Ancaq istər-istəməz, elənçi halda... Təcrübə məsələsi var. Təcrübə məsələsi var. Və elənçidə spesialistin dəvət olunmağı, yəni xəstəxana şəraitində işləyən hər hansı bir konsultantın ağır xəstənin üstünə dəvət olunması vaxt hesabı ilə tez bir zamanda əmələ gəlir. Həmin xəstəxanadan konsultasiyayla cavan həkimdir, işləyir və yaxud hal-hazırda ilkin səhiyyədən çox həkimlər ezam olunubla həmin modul xəstəxanalarda işləmək üçün. Onları hazırlamışıq. İlkin səhiyyədə bu istiqamətdə sanitar marifi işləri ilə əlaqədar bu koronavirus xəstəliyini dərindən öyrənilib. Ancaq təcrübə olaraq onlar görməyiblər onu. Ancaq elənçi xəstəxananın yanında işləməyi və oradakı həkimlərin dəvət olunmağı konsultasiya, o cavan həkimlərin də işinə çox böyük deməli kömək olur. Yəni burada bir məlumat mübadiləsi aparılır, təcrübələr öyrənilir. Doğrudurmu? Bəli, bəli, ağır gedişli. Çünki bu xəstəliyin elə ağır fəsadının ağır olmağı o cavan həkimlər bəzən çaşa da bilərlər və o səhvləri yol verməmək üçün o xəstəxananın həkimləri onların düzgün müalicələrinə nəzarət edirlər. Bu çox düzgün addımdır. Təşəkkür edirik Ziba xanım. Kübra xanım üzr istəyirəm. Ziba xanım bir məsələ də var ki, amma tək hər şeyi dövlətdən və ya xəstəxanadan və ya həkimdən də gözləmək olmur. Gərək insanların özündə də bir məsuliyyət hissi, bir laqeydlik olmamalıdır, bu hisslər olmamalıdır. Amma düşünürəm ki, bu məsələdə ictimai birliklərin, qeyri-hökumət təşkilatlarının, vətəndaş cəmiyyətlərinin də rolu var. Bax, onların üzərinə hansı vəzifələr düşür? Onlar tam olaraq səfərbər ola biliblərmi pandemiya ilə əlaqədar? Əvvəla təşəkkür edirəm bu mövzunu daim efirdə canlandırdığınız üçün, qonaqlarla daim təmasda olduğu üçün fikir mübadiləsi aparmaq bu çox önəmlidir. Əlbəttə, ictimai təşkilatların pandemiya dövründə çox böyük və misilsiz rolu oldu. Biz, məsələn, pandemiya hələ heç elan olunmamışdan öncə artıq bu məsələlərin abu havası gələndə biz
məlumatlandırma prosesində. Yəni maarifləndirmə işləri aparırdınız. Əlbəttə ki, ümumiyyətlə bu pandemiya dövründə ictimai təşkilatın əsas rolu maarifləndirmə, ictimai nəzarətin təşkil edilməsi, ictimai monitoringin yerlərdə aparılması və o nəticələrin qruplaşdırılması və onların təklif və tövsiyələr şəklində müvafiq dövlət orqanlarına göndərilməsidir. Mən buradan ümumiyyətlə bu pandemiya dövründə Azərbaycan Respublikasının prezidentliyatında QHT-lərə Dövlət Dəstəyi Şurasının çox önəmli rolu oldu və bu rol nədən ibarət oldu? Qeyri-hökumət təşkilatlarının fəaliyyətini əlaqələndirməkdən, bir bazadan idarə eləməkdən, təsəvvür edin biz onlayn şəkildə belə təmənnasız könüllü sürətdə öz yəni töhfəmizi cəmiyyətimizə, dövlətimizə verirdik. Hansı formada üzvsiniz? Bax, maarifləndirmə... Daha yəni ətraflı danışaq ki, məsələn, biz maarifləndirməni artıq onlayn şəkildə, xüsusi video konferans və Zoom proqramları vasitəsilə həyata keçirməyə başladı. Bundan sonra mütəxəssislərin fikirlərini öyrənmək, o da onlayn şəkildə. Hər bir təşkilatın sosial şəbəkə səhifələri var. Orada maarifləndirməni biz düşünürəm ki, elə ən vacib məsələ o sosial şəbəkələrin üzərində qurulan maarifləndirmə işləri. Çünki ümumiyyətlə sosial şəbəkədə məlumatlar o qədər xaotik şəkildə gedir ki, bu ictimai təşkilatların önəmli rolundan biri bunu süzgəcdən keçirtmək və ən rəsmi mənbələrə, ən yəni şəffaf rəsmi mənbələrə yönələn, əsaslanan məlumatları əhaliyə, sosial şəbəkə istifadəçilərinə çatdırmaqdır. Bilirsiniz, sosial şəbəkə yalnız səhifələrdən ibarət deyil, onlayn internet televiziyalar var, onlayn digər platformalar var və bu platformada ictimai təşkilat nümayəndələri bir şəbəkə təşkil eləyərək daim maarifləndirməni... Canlı efirlər açmaq imkanı olur sosial şəbəkələrdə. Əlbəttə, bütün sosial şəbəkə alətlərindən istifadə edib, biz maksimum dərəcədə yəni iştirak edirdik. Hətta biz sizə deyim ki, məlum məsələdir ki, vətəndaş təşkilatları deyəndə, cəmiyyəti təşkilatları üzvləri deyəndə, burada həm QHT-lər nəzərdə tutulur, həm də kütləvi informasiya vasitələri. Bax, biz birgə olaraq fəaliyyətimizi istiqamətləndirdik. Bir çox rayonlarda QHT rəhbərləri, QHT nümayəndələri ictimai monitorinqlər təşkil edirdi. Həm maarifləndirmə, həm maskalar alınıb paylanılırdı, həm də maarifləndirildi ki, maskanı necə taxmaq lazımdır. Hansı şəkildə onu utilizasiya eləmək lazımdır, maskanın rolu, bu çox önəmlidir. Bizim əməkdaşlar da dəfələrlə bununla bağlı süjetlər hazırlayıblar, bəli, üçün materiallar hazırlayıblar. Və bizim bu ictimai monitorinq həm də kütləvi informasiya vasitələri də işıqlandırılırdı və beləliklə həm sosial şəbəkələrdə, həm də kivlərdə bu məlumatlandırma prosesi gedirdi və indi bu efir vaxtından mən istifadə eləyərək müvafiq dövlət orqanlarına müraciət eləmək istəyirəm. Əsasən də Nazirlər Kabinetinin bilirsiniz ki, qərarı var ki, hazır ki, yəni xüsusi karantin rejimində fəaliyyəti icazə olunmuş, fəaliyyəti icazə verilən təşkilatlar var, qurumlar var. Bunların içərisində əlbəttə ki, kivlər var. Vətəndaş cəmiyyəti təşkilatı üzvlüyü olaraq QHT-lərin də fəaliyyətinə tam şəkildə icazə verilmədi. Çünki bizim artıq iyul ayından başlayaraq 4 aylıq layihələrimiz olacaq. Biz sosial dəstək proqramlarında iştirak edəcəyik, maarifləndirməni davam elətdirəcəyik və bütün bunlarda bizim gərək icazə olsun. Ola bilər, amma bir məsələ də var ki, o maarifləndirməni siz əvvəldə də qeyd elədiyiniz kimi sosial şəbəkələr üzərindən, kütləvi informasiya vasitələri üzərindən etmək mümkündür. Ancaq ictimai monitorinqin yerlərdə aparılması üçün icazələr lazımdır. Sosial dəstək proqramlar burada tibbi ləvazimatların paylanılması, ərzaqların paylanılması. Bütün bu proseslərdə artıq QHT-lərin də yəni icazəsi olmağı mütləq olaraq lazımdır. Yəni bu baxımdan müraciət edirəm ki, QHT-lərin fəaliyyətinin təmin olunmasından ötürü bu icazələr də verilsin. Ümid edirik ki, bu məsələyə də baxlar. Çox üzr istəyirəm. Əməkdaşlarımızın bir süjeti var. Elə mövcud vəziyyətlə əlaqədar bir süjet hazırlayıblar. Ona baxaq, izləyək diqqətlə. Daha sonra müzakirəmizi davam etdirə bilərik. Koronavirus dalğasının gündən günə artması bir çoxlarımızı təşvişə salır. Ən xırda öskürək və ya asqırma halında belə insanlar psixoloji olaraq özlərində bu xəstəliyin əlamətlərini axtarır və nəticə etibarilə ətrafdakılarının qeyri-peşəkar tövsiyələrini çıxış yolu kimi qəbul etmək məcburiyyətində qalırlar. Evdə hər hansı bir dostunun, tanışının, peşəkar olmayan bir insanın, hətta peşəkar olsa da o bu işə baxmırsa, onun bu müalicəni təyin eləməyə haqqı yoxdur. Onun mütləq mütəxəssis tərəfindən
Bu dəqiqə bizim Azərbaycanda bu işə poliklinikalar cəlb olunub. Sahə həkimləri bu işə cəlb olunub, onlarla treyning aparılıb. Baş infeksionist bildirir ki, səhhətinizdə ciddi narahatlıq yarandıqda, koronavirusun əlamətləri meydana çıxdıqda mütləq həkimə müraciət etmək lazımdır. Yalnız onun tövsiyəsindən sonra xəstənin ya ev, ya da xəstəxana şəraitində müalicəsi aparılmalıdır. Əgər vəziyyəti yüngüldürsə, ev şəraitində də müalicə oluna bilər. Təbii ki, səhhətində baş verən hər bir dəyişiklikdə həkimlə davamlı əlaqə saxlamaq şərtilə. Çünki xəstəliyin gedişatında zəifləməyə və ya güclənməyə qarşı peşəkarların qeydləri əsasında müdaxilə edilməlidir. Bu cür vəziyyətdə xəstədə ağırlaşma ehtimalı olmaz və baş verə biləcək neqativ hallara qarşı tədbirlər vaxtında aparılır. Çəkiliş zamanı insanların virusa yoluxmama düşüncəsi ilə kütləvi şəkildə dərman, sistem və vitaminləri qəbul etmələrinin nə qədər düzgün olub-olmadığını da dəqiqləşdirməyə çalışdıq. Bugün COVID-19-un qarşısını ala biləcək hər hansı bir preparat mövcud deyil. Sadəcə olaraq orqanizmin immun sistemi güclü olarsa, yoluxduğumuz xəstəliyi yüngül keçirə bilərik. İmmun sistemi gücləndirmək üçün də o süni sürətdə vitamin də xaricdən, yəni daxilə tabletka şəklində qəbul eləməsi elə də əhəmiyyət kəsb eləmir, amma qidalanmağımız yaxşı olmalıdır. Bol meyvə tərəvəzlə zəngin qidalar qəbul eləməliyik, yuxu rejimimizə diqqət yetirməliyik. Mütəxəssis tövsiyə edir ki, 8 saatlıq yuxu rejimi ilə bərabər əsəb sistemimizi də ciddi şəkildə qorumalıyıq. Baş verən hər hansı neqativ vəziyyətdən qorxuya düşməməli, sosial izolyasiya və gündəlik yeni qaydalara əməl etməklə özümüzü qorumalıyıq. Hazır ki, sərt karantin şərtlərində açıq havada çox ola bilməsək də, evin havasını tez-tez dəyişmək də faydalı hesab edilir. İzlədik süjetimizi, əməkdaşımız Aysel çox vacib bir məsələyə toxunubdur. Düşünürəm ki, son günlərdə bu çox aktual bir məsələdir. Həkimlərimiz hər halda buna cavab verəcəklər. Müşfiq müəllim, istəyirsiniz sizdən başlayaq. Virusa yoluxmadığımız halda evdə müəyyən vitaminlər qəbul etməyə, sistem köçürtməyə, müəyyən gücləndirici, immunitetimizi gücləndirəcək, iynələr vurdurmağa, dərmanlar atmağa ehtiyac varmı? Çox sadə bir sual. Bu sadə bir sualdır, bunda sadə cavabı vardır. Yəni, istənilən bir lazımsız müdaxilə orqanizmə ehtiyac olmadığı halda hər bir müdaxilə lazımsız müdaxilə sayılır və lazımsız müdaxilənin də faydası olmaz, əksinə zərər olacaq. Ona görə də bu iş yoluxma olması olmadıqda, hansısa bir profilaktik adımlar atılacaq dərman preparatı baxımına, bu çox yanlış bir yanaşmadır. Və üstə gəldə bunun daimi psixoloji stres altında yaşayarkən isə, bu da insan orqanizminə özünün əlavə mənfi təsirləri vardır. Biz sadəcə olaraq təlimatlarla, qaydalarla yaşamağa artıq vərdiş eləməliyik. Bunlar da nədən ibarətdir? 3 sadə qaydası vardır. Sosial məsafənin saxlanması, əl gigiyenasına diqqət etmək, dezinfeksiyacı məhlullardan istifadə etmək və bir də qoruyucu maskalardan istifadə. Bundan başqa digər məsələlər həkim məsləhəti ilə, həkimin məsləhət verdiyi istiqamətdə atılacaq addımlardır. Artıq hər sağlamlıqla mübarizə aparan, sağlamlığın qorunması istiqamətində addımlar atan bütün strukturlar əlaqəli şəkildə çalışırlar və dediyimiz kimi ilkin səhiyyə xidmətində bunun üçün müvafiq addımlar atılır Səhiyyə Nazirliyi tərəfindən, təbib tərəfindən və o cümlədən də stasionar xidmətində də müvafiq strukturlar tərəfindən müəyyən addımlar atılır və bu addımlar məcmui təcili yardım xidməti, ilkin səhiyyə xidməti, bir də stasionar xidmətində olan məsləhətlərdən və addımlardan ibarət olmalı. Digər öz fəaliyyət, sosial şəbəkələrdə hər dəfə biz sensasiyon bir faktlarla qarşılaşırıq ki, artıq koronavirusun dərmanı, malicəsi tapıldı. Bəlkə mən həftədə 2 dəfə belə bir məlumata rastlaşıram. Bu məlumatlar da hamısı sırf sensasiyon xarakterli bir şeydir. Konkret protokollar vardır, dünyanın qəbul elədiyi protokollar və bizim ölkəmizdə də o protokollara uyğun addımlar atılır. Mən fikirləşirəm ki, bunlardan kənara çıxma fayda əvəzinə ancaq zərər getirir. Zərər verəcək. Bəlkə Kübra xanım bunu zərərləri barədə elə bizim məlumat versin. Məsələ bundadır ki, ümumiyyətlə ilkin səhiyyə olaraq poliklinikalarda qrupa risk xəstələr var. Koronavirus dövründə, həmin bu pandemiya dövründə, epidemiya vaxtı mütləq o xəstələrə diqqət yetirmək lazımdır. Biz deyirik ki, bədən müqavimətini, bəli, qidalar, yuxu, təmiz havada gəzmək, olma, bunlar hamısı lazımdır. Ancaq qrupa risk xəstələrin, onların o qədər xronik xəstəlikləri var ki, bədəni mütləq olaraq yaz-payız müddətində
müqavimətini qaldırmaq lazımdır. Bax, ilkin səhiyyə olaraq poliklinikada bu iş, deməli, yaz vaxtı çox diqqətlə və yüksək səviyyədə aparılır. Yəni, hazırda çox fəsli deyil, da? Bəli, bəli, bəli. Elə bir vaxtdır ki, elə xəstələr, şəkər xəstələridir, onkoloji xəstələrdir, dializ xəstələridir, nevroloji xəstələrdir. İstər-istəməz onların sinir sistemi də lazımı səviyyədə deyil. Onları qorumaq lazımdır və bədənin müqavimətini artırmaq üçün onların yaz dövründə, payız dövründə mütləq olaraq müalicələri təyin olunmalıdır. Bundan əlavə, məsələ bundadır ki, bu hal-hazırda Səhiyyə Nazirliyinin göstərişi ilə və onların köməkliyi ilə koronaviruslu yüngül xəstələrin evdə müalicəsi təşkil olunur və buna nəzarət səhiyyə deməli, ocaqları eləyirlər və məntəqələr yaradılıb. Birincisi, bütün Bakı şəhərində 87 səhiyyə müəssisəsində 39-unda deməli, testlərin aparmaq üçün məntəqələr yaradılıb. Və hər gün Səhiyyə Nazirliyinin 814 deməli, COVID mərkəzindən ora deməli, zənglər olur xəstələr tərəfindən və onların testdə ya kontakt olublar, ya xəstə ilə və yaxud da ki, qızdırmaları barəsində məlumat verilir və həmin məntəqələrə deməli, telefon zəngi ilə xəbər verilir COVID mərkəzindən və poliklinikada məntəqə tərəfindən onlarla əlaqə saxlanılır və deməli, briqada şəklində nəqliyyat da təşkil olunub. Xüsusi geyimdə, skafandırlarda, xüsusi geyimdə deməli, evlərə gedib onlardan test götürülür. Bundan əlavə deməli, xəstələrə, yüngül xəstələrə, COVID-lə təmasda olub, yüngül simptomları olan xəstələrə dərman preparatları verilir. Bu dərman preparatları nələrdir? Vitaminlərdir, selendir, maqnezidir, sonra vitamin C-dir. Ümumiləşdirsə, bədənin immunitetini gücləndirir. Bax, bu kompleks dərmanlar ümumi müqaviməti qaldırmaq üçün istifadə olunan preparatlardır. Və onlar bağlı şəkildə xəstələrə evlərinə deməli, çatdırılır ki, onlar xəstəlikləri, COVID xəstələri təmasda olub, yüngül temperaturu var, tiofibril temperaturu, başqa əlamətləri yoxdur. Onun müqavimətini qaldırmaqla orqanizm özü mübarizə aparacaq COVID-lə və ağırlaşmaların qabağı sayı çox aşağı düşüb. Bax, hal-hazırda onlar həmin bu sistem şəklindəki köməklik göstərilir. Xəstələrin ağırlaşma, COVID xəstələrinin ağırlaşmaları xeyli faizlə azalıb. Düzdür, indi hal-hazırda xəstələrin sayı çoxdur və xəstəxanalara göndərilir. Lakin evdə təmasda olan xəstələr hal-hazırda daha çoxdur ki, poliklinikalar tərəfindən nəzarətdə saxlanılır çox, və müalicə olunur. Çox təşəkkür edirəm. Üzr istəyirəm, bu mövzuya qayıdacaq Müşfiq müəllim. Çox üzr istəyirəm, çünki bizim hazırda video bağlantıda bir qonağımız var. Məlahət Hümmətqızı, terapevt həkim, prezident təqaüdçüdür və Məlahət xanım, həmçinin koronaviruslu xəstələri müalicə edən bir həkimdir. Hazırda deyəsən evə buraxılıbdır. Məlahət xanım, hər vaxtınız xeyir olsun, yəqin ki, bizi eşidirsiniz. Hər vaxtınız xeyir olsun, bəli, sizi eşidirəm. Salamlayıram. Yəqin ki, çox sağ olun. Yəqin ki, efirimizi də izləyirsiniz. Müzakirə mövzularından da xəbəriniz var. İstəyərdik ki, əvvəlcə siz xəstələri müalicə eləmişsiniz, aktiv koronavirus xəstələri müalicə eləmişsiniz. O barədə bir qısaca təəssüratınızı eşidək. Daha sonra isə tövsiyələrinizi də eşitməyə yəqin ki, həm tamaşaçılar, həm də biz də hazırıq. Çox sağ olun, təşəkkür edirəm. Mən 3 ay Atunun tədris cərrahiyyə klinikasında koronavirus xəstələrinin müayinə və müalicəsi ilə məşğul olmuşam. Düzdür, çox ağır günlər keçirtmişik, yuxusuz gecələr keçirtmişik, ağır xəstələr görmüşük, tənəffüs çaşması ilə, boğulma ilə xəstələr görmüşük, aparata qoşulan xəstələr görmüşük, yüksək hərarət görmüşük, yanaşıq xəstəliyi olan insanlar görmüşük ki, təkcə koronavirus xəstəsi olmayıblar onlar, arterial hipertenziyası olan xəstələr olub, şəkərli xəstələr olub, onkoloji xəstələr olub. Digər xəstəlik olan xəstələr də olub ki, bizim üçün onları müalicə eləmək bir az çətin olubdur. Çünki bir var bir xəstəlik ola, koronavirus xəstəsi ola, bir də var ki, yanaşıq xəstəliklər ola. Bu çox ağır olub bizim üçün, çətin olub. Amma bunun qarşısından gəlmişik, çalışmışıq ki, biz orada bir komanda şəklində çalışmışıq.
Ve bunun karşısını almışıq, insanları sağaltmışıq. Düzdür, ölüm halları da olub. Bu çok kədərlidir. Ama çalışmışıq ki, insanları sağaldıb evə də yola salaq. Belə xəstələrimiz də olubdur. Siz özünüz hazırda evdəsiz. Mən təsvirdən belə aydın olur bizə. Nəylə əlaqədardır bu ev? Evdə olmağınız? İstirahat. Əlbəttə ki, yorğunluqdan. Yorğunluqdan. Çox yorulduq. İnan ki, çox gecələr keçirdik. 10 saat biz o skafandrın içində olurduq. Su içmirdik, çörək yemirdik, üzüşdürəm. Bəli. Təsəvvür etmək, təsəvvür etmək çətin olsa da mümkün. Çox yorulurduq. Əlbəttə ki, dalbadal 3 ay işləmək bu özü çox böyük yorur. Əslində qalsa 3 ay deyil, orada 15 gündür. Hər bir həkimin ixtiyarı var ki, 15 gün işləsin və o karantinə çıxsın. Belə bir ixtiyarı var onun. Amma sadəcə olaraq bu mənim ürəyimdən gələn bir hiss idi ki, mən özüm istəyirdim ki, insanlara yardım edim, insanlara kömək edim. Bu mənim içimdən gəlirdi. Onları yarımçıq müalicəsinə qoyub gedə bilmirdim. Ona görə çalışdım ki, yəni sizin timsalınızda əslində bütün Azərbaycan həkimlərini alqışlamaq olar bax bu fikirlərinizə görə, bu düşüncənizə görə. Yəni, özünüzü necə qormusunuz? Məlahət xanım, çox maraqlıdır. O xəstələrin arasında. Skafandr geyinəndə yoluxma 0 dərəcəsindədir. Yəni yoluxma heç cür mümkün deyil. Biz skafandrda xəstələrə yaxınlaşırdıq. Onlara bir necə deyim, təkcə biz həkim olmurduq. İnanın ki, biz onlara yaşlı insanlara bir övlad kimi, biz onlara ana bacı qayğısı göstərirdik. Lazım gələndə inanırsınız biz onların yeməyini də yedizdirirdik. Yaxın gəlirdik. Onların hər bir onlar o qədər həssas insanlar idi ki, qorxurlar, panika içində idilər. Biz onları sakitləşdirirdik. Deyirdik ki, bu xəstəlik müalicəsi var, qorxmayın. Biz onları həmişə sakitləşdirmişik, insanlara ruh vermişik. Məlahət xanım, bir həkim kimi deyəsən sizin xüsusi tövsiyələriniz olacaq və ya təklifləriniz var. Bunları eşitmək istəyirəm. Bəli, mən hal-hazırda gəlmişəm və bilirəm ki, bəli. Təbibin göstərişi ilə COVID-19-un yüngül və orta növ formalarında insanlar evdə müalicə olunurlar. Və bu sahə həkimləri tərəfindən telefon zəngləri ilə olur. Telefon zənglərlə müalicələr təşkil olunur. Bilirsiniz, bir təcrübəli həkim kimi artıq orada 3 ay mən təcrübə toplamışam. Bir təcrübəli həkim kimi çox istəyərdim ki, poliklinikalara skafandr formalar paylansın. Qorxmasınlar, həkimlər də qorxmasın. Bu forma da yoluxmaq 0 dərəcəsindədir. Yəni qoyun həkimlər, tibb bacıları evlərə getsin, insanlarla təmasda olsunlar. Xəstələrlə təmasda olanda insanlarda qorxu hissi də yoxa çıxır. Və insanlar tez bir zamanda sağalacaq. Bir var telefonla müalicə edəsən, bir var ki, evə gedəsən, onunla təmasda olasan, onu başa salasan, müayinəsinə, müalicəsinə baxasan, temperaturunu ölçəsən, təzyiqini ölçəsən, bu başqa şeydir. Yəni, mən bunu belə görmüşəm. Aydındır, təşəkkür edirik. Aydındır, təşəkkür edirik. Çox sağ olun verilişimizə qoşulduğunuz üçün uğurlar arzu edirik. Kübra xanım, sözünüz var, deyəsən. Xanım təklif elədi ki, bəli, sahə həkimləri skafandrlarla evlərə geçsinlər. Elə sahə yoxdur ki, o sahədə koronaviruslu xəstə olmasın. Və əgər mənim bu günləri poliklinikamda 22 sahə varsa, deməli, bu küçədə skafandrdan gedə bilməz. Yəni, nəqliyyat verilməlidir. Bu da çox çətin məsələdir. Və Bakı şəhərində hal-hazırda 87 ilkin səhiyyə müəssisəsi var. Burada bu qədər maşını təşkil eləmək heç cürə mümkün deyil. Və hər bir evə getmək, əgər sahə həkimi elə vaxt olur ki, 4-5 dəfə xəstə ilə danışır. O da baxır xəstənin vəziyyətinə. Əgər lazım gəlirsə, biz onun müayinələrini də təşkil edirik, KT-sini də təşkil edirik. O da xəstənin ağırlığından asılıdır. Ona görə xanımın təklifini qəbul edirəm, ancaq hər yerdə bunu təşkil eləmək çox çətin məsələdir və bu maddiyyatda materialini bazaya maddi texniki bazaya Buyurun. Mən tamamilə Şura xanım fikirlərinə razıyam. Səhiyyə sistemi, səhiyyə strukturu elə bir sahədir ki, bir sahədə yetişmiş bir mütəxəssis digər sahədə fikir yürüdərkən orada yanlışlar edə bilir. Çünki hər sahənin öz mütəxəssisi və hər bir strukturun öz idarə edicisi var və Məlahət xanım deyəsən terapevt idi. Uzun müddət bilirsiniz nədir? Buyurun. Səhiyyə sistemində doğrudur. Müəyyən bir romantizmlə, müəyyən bir ruh yüksəkliyi ilə bəzi addımlar atmaq olar. Ancaq bu pandemiya ilə mübarizə onu göstərdi ki, bu sərt, hesablanmış və konkret ölkələrdə sınaqdan çıxmış metodlardan istifadə olunmalıdır. Bu metodlar onu, əgər biz tibb işçilərini kütləvi şəkildə evlərə göndərərsək, qısa bir müddətdən sonra böyük bir yoluxma faizi ilə qarşı-qarşıya gələ bilərik. Skafandrdan istifadə etsən də, bütün qoruyucu vasitələrdən. Belə bir şey, sadə bir misal çəkeyim mən sizə. Buyurun. Skafandrdan istifadə edib xəstəni müayinə edən insan
onun soyunma qaydasına düzgün riayət etməsə özünü yoluxdura bilər. Sadəcə bunun bu misalı mən sizə göstərirəm. Bizim əməkdaşlar o sujetləri hazırlayanda görmüşük o təsvirləri. Yani, xüsusi qaydalarla sonra. Geyinmə qaydasına o müəyyən təzirdə olunmuş yerdə olmasa çox. Sonra həmin o personalın müxtəlif evləri gəzərək digər xəstələrə baxılması həmin o yoluxucu xəstəliklərin yayılmasına gətirib çıxarda bilər. Ona görə də burada çox diqqətlə yanaşmaq lazımdır. Ölçülüb biçilmiş adımlar atmaq lazımdır. Dediyimiz kimi bu sahələ mübarizə aparan strukturlar hər biri sınaqdan keçmiş metodların əsasında protokollar hazırlayır. Biz əlavə fikirlər yürüdərək, əlavə məsələn addımlar ataraq işə fayda verməkdən çox bəzən zərərə gətirib çıxarda bilər. Ona görə də dövlətin verdiyi konkret təlimatlarla hərəkət etmək lazımdır. Və çox diqqətli hərəkət etmək lazımdır. Mən hər bir neçə verilişdə də bu məsələni dedim. Bəzi ölkələrdə, İtaliyada, İspaniyada serenadalarla bir-birinə mesaj göndərməklə sanki bu xəstəlik bir əyləncəymiş kimi belə yanaşmalar oldu. Orada hansı nəticələrə gətirib çıxartdı, gördük. Ona görə də burada çox düzgün hesablanmış və ölkə rəhbərliyinin atdığı addımlara hər birinə hərfiyyən riayət etməklə nail olmaq olar. Əlavəniz var. Buyurun, buyurun. Mənim deyəcəyim odur ki, bu pandemiya dövrü bizdə çox reallıqlar açdı. Yəni, bu həm test elədi bizim ölkəmizi, həm əhalimizi. Yəni, şükür Allaha ki, ölkənin çevik reaksiyası nəticəsində bir çox problemlər yerində cəhəllini tapdı. Ancaq sosial məsuliyyətsizlik yenə də bu yoluxma sayılarını artırmağına səbəb oldu. Mən bir məsələni demək istəyirəm. Ölkə rəhbəri hər zaman yəni İKT texnologiyalarının üstünlüyünü, rəqəmsallaşmanın nə qədər önəmli olduğunu bildi, bəli. Yəni pandemiya dövrü məhz bu rəqəmsallaşma prosesinin olması pandemiyanın idarə edilməsində çox mühüm rol oynayır. Məsələn, deyirsiniz poliklinika həkimi. Poliklinika həkimi ilə pasiyent arasında əlaqə yaratmaq üçün həmin həkimin evə gəlməsi, skafandr geyinməsinə ehtiyac yoxdur. Bundan ötürü infrastruktur olmalıdır. Poliklinikalarda infrastruktur yaradılmalıdır. İnternet texnologiyaları elə olmalıdır ki, həkim öz oturduğu kabinetində ərazi üzrə idarə etdiyi pasiyentlərlə internet vasitəsilə, yəni tele girişlər vasitəsilə idarə edə bilsin. Bir çox klinikalarda, özəl klinikalarda bu proses tətbiq olunur. Məhz bunun artıq poliklinikalarda tətbiq olunması çox önəmlidir və bunun üçün həm infrastruktur yaradılmalıdır, həm də poliklinikadakı həkimlər, tibbi heyət bu rəqəmsallaşdırmanı öyrədilməlidir. Və bir də qeyd eləmək istəyirəm, bu rəqəmsallaşmaq yalnız səhiyyə üçün deyil, bu bizim təhsil sistemimizdə də öz önəmli rolunu görürsünüz. Təhsildə də məktəblər bağlanır. Amma onlayn dərslər keçirildi. Bəli, onlayn, ancaq onlayn dərslərin keçirilməsi yenə də müəllimlərin bu rəqəmsallaşmağa nə dərəcədə hazır olmağı önəmlidir. Məsələn, öz işinə çox məsuliyyətlə yanaşan, vicdanlı yəni insanlar, yəni müəllimlərimiz heç bir şeyə baxmayaraq, yəni tez bir zamanda rəqəmsallaşmanı öyrənib öz şagirdləri ilə əlaqə qura bilmişlər. Ancaq bu bütöv 100% əhatə eləməmişdir. Bir çox müəllim heyəti var ki, bu rəqəmsallaşmağı öyrənməmiş və uşaqlar müəyyən dərəcədə bir çox fənlər üzrə, məsələn, o fənlər üzrə öyrənmə prosesində müəyyən ləngimələr olmuşdur. Amma sizin dediyiniz bu məsələ tək bizə aid olmadı. Bu, dünyanın ən inkişaf etmiş ölkələrində də bu xəbərlər çıxdı ki, hətta orada onlayn dərslərin keçirilməsi belə 30-35%, bəzi ölkələrdə hətta yaxşı halda 50-55% təşkil edir. Bu sahə üzrə mütləq işləmək lazımdır, çünki sentyabr ayından artıq təhsil sistemində əgər bu pandemiya belə davam eləsə, əgər məktəblər açılmasa, onda bütün müəllim heyəti hazır olmalıdır ki, sentyabr ayından şagirdlər normal şəkildə təhsilini davam elətdirə bilsinlər. Çox təşəkkür edirəm. Buyurun, buyurun. Mən özəl şirkətlər barəsində bir-iki kəlmə demək istəyərdim. Ümumiyyətlə, alternativ səhiyyənin inkişafı çox gözəldir. Bütün dünyada özünüz bilirsiniz ki, və özəl şirkətlər var və bizdə də eləcək. Ancaq bu koronaviruslu xəstələrin deməli özəl şirkətlərə gedib müayinə olunaraq ağır halda evdə qalmaqları onların vəziyyətlərinin pisləşməsinə gətirib çıxarır. Mənim bu səhiyyə təşkilatçısı kimi həm arzumdur, həm də çox istərdim ki,
əlaqə, məsələn, sovet vaxtı stasionarlarla, xəstəxanalarla, poliklinikalar arasında sıx deməli, əlaqə var idi. Xəstə xəstəxanadan çıxanda mütləq olaraq ilkin səhiyyə, poliklinikaya xəbər verilərdi. Və poliklinika kimi o saat həmin xəstəni stasionardan sonra nəzarətə götürürdü və onun ev şəraiti müalicəsinin davamını aparırdı. Hal-hazırda özəl şirkətlərə xəstələrimiz gedirlər. KT olunur, MRT olunur, rengen olunur, müayinələr keçirirlər. Və diaqnozları qoyulur ev şəraitində. Onları ağır xəstə, koronaviruslu xəstəni evdə müalicə eləyirlər. Var belə hallar? Bəli, nutrivenli deməli, müalicələr aparırlar. Hər cürəsi eləyir. Vəziyyəti pisləşir, çıxarda bilmirlər vəziyyətdən. Ondan sonra həmin xəstə sahələrdən gedib xəstəxanaya düşəndə vəziyyətdən çıxa bilmirlər. Ona görə çox istərdi ki, özəl şirkətlər elə xəstələr barəsində ilkin səhiyyə 10 şəxsiyyət vəsiqəsi var. İstərsəməz bir kəlmə soruşsun ki, hansı poliklinikaya baxırsın, xəbər verirsə, heç olmasa poliklinika həkimi də o xəstəni nəzarətdə saxlayar. Bir var vəziyyəti tamam pisləşdir. Səhiyyə işçisi ilə adi insanın arasında fərq var. Çünki o spesialistdir, o isə xəstədir. Ona görə o özəl şirkətlər bizə xəbər versələr ilkin səhiyyə çox yaxşı olar. Hər halda yaxın gələcəkdə nəzarət, bunun üçün də bir nəzarət güclənər. Həmin xəstələrin o ağırlaşma dərəcəsi azalar. Aydın, əlavəniz varsa, qısa elin zəhmət olmasa sonra bir sorğumuz burada olacaq. Burada qısa olaraq mən cümlə olaraq demək istəyirəm ki, səhiyyə sistemi artıq bir daha bu pandemiyə göstərdi ki, strateji bir sahədir. Bu sahədə sadəcə xəstəliklərin müalicəsi, müxtəlif yanaşmalar, müxtəlif özəl sektor, dövlət sektoru, sığorta təbabəti bunların olması gözəl şeylərdir. Ancaq dövlətin idarə edici funksiyası olmadan, dövlətin vaxtında çevik reaksiyası olmadan əhalinin sağlamlığı riskə atıla bilir və riskə atıldıqdan sonra da ölkənin bütün strukturları risk altında qala bilir. Bunu dünya təcrübəsi də göstərdi. Bu bütün bunlar onu göstərir ki, biz Cənab Prezidentin dediyi kimi də həqiqətən də o açılmış xəstəxanalar, 35 xəstəxananın açılmasından, yeni tikilməsindən söhbət getdi. Böyük həqiqətən investisiyaların qoyulması, dövlət özü də bunları qarşılıq gözləmədən və orada iqtisadi səmərə əldə etmədən bu sırf vətəndaşlığından sağlamlığını qorumaq məqsədi. Qorumaq məqsədində atılırdı bu addımlar və bu da bir daha onu göstərdi ki, biz nə qədər yeni strukturlar yaratsaq da, yeni idarə etmə modellərinə istifadə etsək də, dövlətin sığorta edici funksiyası səhiyyə sistemində olması hər zaman vacibdir. Çox təşəkkür edirik. Sorğumuzu izləyək, daha sonra müzakirəmizi davam edək. Deyirlər, həyat şirindir. Amma həyatı sağlam şəkildə yaşamaq ondan da şirindir. Bəli, indiki pandemiya dövründə hər birimiz səhhətimizi qorumağa çalışırıq. Bəs görə insanlarımız öz sağlamlıqlarını necə qoruyurlar? Virusa yoluxmamaq üçün hansı tədbirləri görürlər? İctimai yerlərdə, qapalı yerlərdə maskadan istifadə olunur. Amma ev şəraitində də immuniteti qaldırmaqdan ötürü daha çox bu təbii qidalardır, meyvələrdir. Onlardan daha çox istifadə edirik. Nəinki digər kimyəvi maddələr, nə dərmanlardan demələşid yox. İynə dərman mən heç vaxt qəbul edəmirəm. Mən çalışıram həmişə təbii vasitələrdən, yəni necə ki, meyvə, tərəvəz, qidalanma təmiz olsun. Məsələn, mən heç vaxtı qida alarkən onları adi bir yumurta deyək. Mən heç vaxtı şəhər yumurtası alıb yemərəm. Həmişə kənd yumurtası, kənd toyuğu, yəni kənddən gəlmə, burada yox. Yəni belə şeylərlə qidalanırıq. Üstəlik də meyvə, tərəvəzin də ən xasından də bilir ki, hansı yaxşıdır, təzədir onlardan. Hər şükür Allah ki, heç bir dərmana da ehtiyacımız yoxdur. C vitamini qəbul edirəm, amma iynə kimi, yəni iynə ilə vurulur. İkinci gündür qəbul edirəm, haradasa bir həftə çəkəcək. İnanmıram ki, kömək edir, amma hər halda baxmayaraq ki, virus var, amma onu qorumaq üçün hər halda istifadə etmək lazımdır. Həm məsləhət görürəm, çox da baha deyil. Vitamin adi meyvələrdir də. Qəşəm meyvələrdir, cürəbəcür meyvələr. Allah şükür, hər şey var. Yeyirik, hər bir şey. Vitaminli meyvə tərəvəz. Toxumlarla, kətan toxumu, ciya toxumu, ondan sonra uda hindi bitkisindən, belə şeylərlə özümü qoruyuram. Lazım olmadıqda çölə çıxmasınlar. Yəni, meyvə tərəvəzi çox qəbul eləsinlər ki, bədənləri güclənsin də, immunitetləri yüksək olsun.
Təkcə yəni meyvə tərəvəz qəbul eləməsələr, evdə bütün günü olsalar, onda immunitetləri zəif düşəcək də, çalışsınlar, özlərini qorusunlar. Qida rasionumda daha çox meyvə tərəvəzə üstünlük verirəm. Bir də ev şəraitində idmanla məşğul oluram. Bir də dövlətin bizə verdiyi o vaxtdan istifadə edərək hava alıram. Yəni havada gəzməyə üstünlük verirəm. Yəni, ən çox suya limon qatıram, amma vitamin C-ni əvəz eləyir. Daha çox təbiidir də. Yəni bunu dərmanla eləməkdənsə hələ limon suya qatıb içirəm, sonra limon eləyirəm, sonra portağal şirəsi. Nə bilim, daha çox vitamin C tərkibində çox olan meyvələrdən istifadə edirəm. Ehtiyac varsa iynə vurmaq da olar. Yəni həkim məsləhəti ilə. Ehtiyac olmadığı halda məncə ehtiyac yoxdur ona. İndi nə eləyiriksə həkimin məsləhəti ilə eləmək daha yaxşıdır mənim fikrimdə. Çox maraqlı sorğuydu əslində elə mənim özüm üçün də. Çünki ümumi nəzər salsaq, əksəriyyətin fikri eyni idi. Meyvə tərəvəz, bol maye tüketmək və daha çox açıq havada, təmiz havada sağlam yürüyüş falan ki, bunlar insan immunitetini güclü saxlayır. Amma arasında daha çox gənclərimiz isə əsasən də vitamin C-nin üzərinə düşürlər. Çox maraqlıdır. Qısaca olaraq elə hər üç qonağımızdan bu barədə fikrini soruşa bilərik. Bir qədər əvvəl danışdığımız mövzu var. Elə vitamin C var. Hal-hazırda meyvələrin istəyir vişnədə, istəyir gilasda, hər birində var. Məsələ onda deyil ki, elə qida zülal da yemək lazımdır, mütləq olaraq. Bilirsiniz, biz ancaq elə, məsələn, göyərti, meyvə, vegetarian qidaları bədənin müqaviməti qaldırmaq üçün zülal mütləq lazımdır. Ona görə, hal-hazırda qaraciyərdir, ət yeməkləri də lazımdır. İstəyir toyuğu, bu yağları bir insan dedi ki, kənd toyuğu. Bəli, kənd yumurtası dedi. Kənd yumurtası, kənd toyuğu düzdür. Bunlar düzgündür və lazımdır. Ancaq onu ilə bərabər yuxu. Gecə yuxumuzun sakit, sinir sistemimizin sakitliyi bu çox böyük əhəmiyyət kəsb edir. Bayaq xanım danışanda mən çox istərdim ki, deməli, ictimai təşkilatlar psixoloqlarla insanlara kömək eləsinlər. Hal-hazırda insanların sinir sistemi onların müqavimətinin əsasıdır. Amma razılaşaq ki, belə bir dövrdə pandemiyanın dünyada ağır fəsadlar törətdiyi bir dövrdə sinir sistemini də sağlam saxlamaq, sakit saxlamaq razılaşarsınız ki, olduqca çətin məsələdir. Çünki hər gün kütləvi informasiya vasitələrindən o xəbərləri aldıqca, oxuduqca istər istəməz insan psixikasına, insan şuuruna çox mənfi təsir edir. Bax, ona görə də mən elə dedim ki, məsələn, elə verilişlərin təşkili, insanların psixoloqlarla əlaqəsi çox böyük əhəmiyyət kəsb edir. Bilirsiniz, sinir sistemi zəif olan insanlar çoxdur. Sonra ekologiyanın əhəmiyyəti var. Meyvə tərəvəzin tərkibində cürbəcür kimyəvi deməli dərmanların vurulması, bu da yeni dəyişdirilmiş məhsullar. Əlbəttə bunlar hamısı təsir edir insan orqanizminin müqavimətinin düşməyinə. Ona görə çox yaxşı olardı ki, bilirsiniz, sinir sistemi və təbii, hər şey təbii olanda, adicə xoş söz, indi kiminlə danışırsan həddindən artıq bu insanın sinir sisteminin gərildiyini görürsən. Ona görə çox istərdim ki, mən yenə də deyirəm ki, psixoloqların sayı çox olsun. Xaricdə hal-hazırda bu istiqamətdə iş çox gedir. Bizdə isə güya deməzdim, universitetdə var elə bir fakültə, ancaq onların çoxu öz sahələri üzrə işləmək istəmirlər, ya onlara müraciət olmur, bilmirəm. Yox, şəxsən elə mənim tanıdığım kifayət qədər ixtisaslı, yaxşı hazırlıqlı psixoloqlar var ki, universitet tələbələri olublar və hazırda da elə aidiyyəti üzrə, təyinatı üzrə çalışırlar. Sadəcə, onları cəlb eləmək üçün yəqin ki, mexanizm hazırlanmalıdır. Mexanizm lazımdır. Çox-çox bu istiqamətdə istəyir səhiyyə müəssisəsində, istəyir təhsil müəssisəsində və idarələrdə sahibkarlar, onlar o psixoloqları işə dəvət eləsələr. Ruslarda söz deyirlər, dilo proizvosu yüksələr. Bax, bu İstehsalatın necə elə, daha yaxşı olar. Ona görə o psixoloqları işə dəvət eləmək lazımdır, mütləq olaraq, hər sahədə. Mən psixoloqlardan bağlı bir fikir. Çox qısa eləyək, çünki video bağlantımız var. İstəyirsiniz fikrinizi
Sonra siz necə məsləhət? Video bağlantıdan sonra davam etdirərik. Bizimlə birbaşa bağlantıda Güllü Yoloğludur, türkoloq, tarix elmləri doktoru Güllü xanım. Yəqin ki bizim burada bu qızğın müzakirələrimizi dinləyirsiniz. Fikirlərinizi eşitmək xoş olardı. Bəli. Əlbəttə ki, hamınızı salamlayıram. Elə bir dövrdə yaşayırıq ki, orada da dedilər, doğrudan gərginlikdir. Sosial şəbəkələri açırsan və yaxud xəbər saytlarla, yoldaşlarla, dostlarla, telefonla söhbət edirsən, əgər bir ay bundan əvvəl kimlərsə buna inanmırdılarsa, əgər varsa, niyə bizim də tanıdığımız bir adam dünyasını dəyişmir, deyirdisə, indi hər dəfə tanıdığımız insanların bu virus səbəbindən dünyasını dəyişdiyini görürük və bu da psixoloji cəhətdən insanlara təsir eləyir. Burada bir sıra məqamlar qeyd olunur. Daha çox televiziyalarda belə deyək, sanitar gigiyenik qaydalar falan bunlara üstünlük verilir. Əllərinizi yuyun, beləyə qədər yuyun, nəm falan sabınla yuyun, sabınlar reklam olunur falan olunur. Amma bizim tanıdığımız, sizin də tanıdığınız elə ASTV-nin də çox dəyərli iki rejissoru dünyasını dəyişdi. Xüsusilə Etibar Babayevi mən qeyd eləmək istəyirəm. Nə qədər təmizkar insanı, nə qədər həyat sevər insan olduğunu biz bilirik. Yəni, bunun hamısı əl yumaqla, natəmizliklə bağlı deyil. Bu insanlar sadəcə bir şeyi dərk eləməlidirlər ki, maska taxılmalıdır, mütləq taxılmalıdır. Bilirsiniz, bəzi insanlar biz görürük, verilişlərdən də görürük ki, xəstədir, bilir, buna evdə müalicə yazılıb, amma bu adamı gedib marketdə tuturlar. Bilirsiniz, insan nə qədər yaxşı özünü düşünmürsən, başqalarını düşün. Başqalarını düşünmürsən, ailəni düşünmürsən. Yəni, bilirsiniz, artıq bu bir vicdan işidir. Mən bir misal gətirmək istəyirəm. Mənim özümü bu yaxınlarda elə evdə az qala karantində saxladılar. Bir 5-6 gün maska taxmaq məcburiyyətində qaldım. Klinikaların birinə getmişdim rentgenə, dişimlə bağlı. 114-cü otağa mən girməliyəm, 113-cü rentgen otağına 30-40 nəfər səhər saat 9-dan növbədədir. Təsəvvürsə gətirin, bu klinikanın birinci mərtəbəsi zirzəmiyə oxşar bir yerdir və koridorun tam sonundadır. İnandırım sizi, ora gedib çatmaq bir ayrı. Çatandan sonra da bu 30-40 nəfərin artıq içəri girdikdən sonra sanki bir rahatlamış kimi maskanı çıxartdığının şahidi oldum. Üstəlik də aralarında öskürənlər, askıranlar, halsız olanlar, yaşlısı, cavanı, hamı balaca bir dar yerdə 30-40 nəfər öz növbəsini gözləyir ki, 113-cü otağa bu rentgeni girəcək. Təbirsə gətirin, bu dəhşətli bir şeydir. Mən o havanın ağırlığını dərimdə hiss eləyirdim, bədənimdə hiss eləyirdim və necə sıxıldığımı hiss eləyirdim. Tez işimi gördüm, nəfəsimi tutaraq o koridordan mən çıxdım çölə. İndi deyəcək ki, niyə belədir, səbəb filan axtaracaq. Amma burada bir şey deyim, bugün ölkə elə bir vəziyyətdədir ki, dünyada bütün ölkələr elə bir vəziyyətdədir. Biz poliklinikalardan belə istifadə eləməliyik. Yəni, bugün filan klinikada niyə vəziyyət belədir deyib, bunu düzəltməyə çalışmalı deyilik. Çünki təzdən orada söküb yenidən hansısa mərtəbədə daha işıqlı, daha havalandırılan yerdə rentgen otağı düzəltməyəcəklər. Biz mövcud vəziyyətdən çıxış yolunu tapacaq. Mən necə düşünürəm? Həmin an mən nə düşündüm? Baxın, bankların qarşısında polis nəzarətlə insanları içəri buraxır. Bəli. Eynən elə də 30-40 nəfər o rentgenə gedən insanlar növbələrini tutublar, əllərində kağızları var və bunları çöldən bir-bir içəri buraxmaq lazımdır deyə düşünürəm. Biz çıxış yolu tapmalıyıq. Çox təşəkkür edirəm. Yəni, belə çıxır ki, bizim özümüzdən asılıdır hər şey. İnsanların özündən asılıdır. İnsanlar öz sağlamlıqlarına qarşı biganəyə yanaşmamalılar. İnsanlar öz ailələrinin sağlamlığına qarşı, övladlarının, valideynlərinin sağlamlığına qarşı biganəyə yanaşmalı deyirlər. Bu mövzu ilə bağlı bilirsiniz, axı niyə pasiyent ya da digər bir insan gəlib növbə durmalıdır? Niyə? Niyə 30-40 nəfər gəlməlidir bir müəssisəyə? Axı biz 21-ci əsrdəyik, indi onlayn növbə sistemi var. Niyə axı klinikalar və ya hər hansı bir digər müəssisələr bu onlayn növbə sistemini tətbiq eləmirlər? Eləcə də bank sektorda.
Otur evdə hər bir insan internet vasitəsilə onlayn növbəsini tutmalıdır və öz vaxtında getməlidir müvafiq müəssisəyə. 30-40 nəfər heç bir müəssisənin qarşısında dayanıb növbə gözləməli deyil. Bu, həm vaxtın düzgün idarə edilməməsi, həm müəssisədə işləyən işçilər üçün, həm də pasiyentlər üçün. Bu təkcə bizim səhiyyə sistemimizə aid deyil. Yəni, necə ki, bu sistemdən asan xidmət mərkəzlərində istifadə olunur. Əlbəttə ki, biz axı 21-ci əsrdə yaşayırıq. Bu problemlər yaşanmalı deyil. Bundan ötürü infrastruktur olmalıdır və insanlar bu sistemdən istifadə etməyi bacarmalıdırlar. Çox sadə. O ki, qaldı psixologiya ilə bağlı, bu da çox önəmli bir şeydir. Ümumiyyətlə, insanın ayaq üstündə, yəni normal fəaliyyəti üçün önəmli olan onun birinci psixoloji durumu, onun düzgün qidalanması və onun fiziki aktivliyidir. Məlum məsələdir ki, qapalı mühitdə bizim artıq fiziki aktivliyimiz əvvəlki şəkildə deyil. Qapanma o deməkdir ki, biz istədiyimiz yəni fəaliyyətimizlə, yəni insan psixoloji qapanır, hər bir şeyi eləyə bilmir. Bu da çox böyük bir təzyiq yaradır insanda. Qidalanmaqla da bağlı, yəni bax, bu aspektlərin hərəsi ilə bağlı mənim öz fikrim var. Psixologiya baxımından xanım çox düzgün yəni qeyd elədi. Ümumiyyətlə, KİV-lərdə çox məsləhətdir ki, elə bir verilişlər olsun ki, psixoloq və psixiatrlar dəvət olunsun və mütəmadi olaraq əhali ilə iş aparsın. Çox peşəkar. Çünki indi gedib oxuyub psixoloq sertifikatına... Biz elə bir fürsət yaratmışıq. Bax, elə bizim veriliş vasitəsilə müvafiq orqanlar və psixoloqlarını, insanlarla işləyən şəxslərini, mütəxəssisləri göndərsinlər. Biz hər gün burada veriliş eləməyə hazırıq. Bəli, mən yəni bunu bir təklif kimi deyirəm, mütləq. İnsanlar maariflənsinlər, insanlar sakitləşdirilən o psixoloqca. Bəli, peşəkar psixoloqlar və peşəkar psixiatrlar. İndi nevroz xəstəliyi olan çox insanlar var. Sarışın nevrozlardan tutmuş, müxtəlif növ nevrozlar var və bunlar çox indi aktivləşib. Ona görə psixiatrların işi, yəni bura önə siz deyirsiniz ki, indi hətta bizim ölkədə yəni müvafiq dövlət qurumları tərəfindən qaynar xəttlər var. Ancaq nə vaxt siz zəng vursunuz o qaynar xətt hər zaman ora məşğuldur. Çünki o qədər insanlar müraciət edir ki, insanlar danışıb fikirlərini bildirmək istəyir. Bax, bu sizin KİV-lərin burada çox misilsiz bir rolu ola bilər. Yetər ki, siz peşəkar heyətlə əməkdaşlıq eləyib onları cəlb eləyəsiniz və onlar KİV vasitəsilə kütləvi şəkildə insanlarla... Çox yaxşı mövzuya toxundur. İkinci, ərzaqla bağlı. Mən çox təəssüf eləyirəm ki, pandemiya dövründə fürsətkeşlər istifadə edib ərzaq məhsullarını, əsasən də meyvənin, tərəvəzin qiymətini qalxızıblar. Bu, dözülməz haldır. Tək onun yox, biz elə şahidi olduq ki, möhtəkirlər hətta apteklərdə, əczaxanalarda olan dərmanların da qiymətini fürsətdən istifadə edib. Halbuki o dərmanların qiyməti dövlət tərəfindən tənzimlənir, 11 minə qədər dərmandır və nəzarətdə saxlanılır. Sadəcə, işbazlar bundan istifadə edirlər ki, vətəndaş axtarır bu dərmanı və ya vətəndaş bu qidalara üstünlük verəcək ki, bunlar vitaminlidirlər. Həmin fürsətdən istifadə edib qiymətləri qaldırılır. Ona görə müvafiq dövlət qurumları qiymətlərə nəzarət eləməlidir. Əsasən də bu dövrdə niyə axı vişnənin, gilasın və digər qiymətlər keçən illə baxanda 2 qat, 3 qat artıq olsun, artıq ətin qiymətinə gəlib çatıb. Bunu idarə etmək lazımdır və bu management eləcə də nə ərzaqla bağlı bu düzgün şəkildə aparılmalıdır ki, insanlar bu pandemiya dövründə sıxıntılıq çəkməsinlər. Hər halda sizin müraciətiniz zəladiyyəti qurumlar tərəfindən eşidər və vətəndaşların əslində müraciəti kimi də qəbul etmək olar. Əlbəttə ki, biz ictimai sektor, bizim borcumuz bizə müraciət edirlər. Biz bu şikayətləri eşidirik, özümüz yaşayırıq, görürük və bu məlumatları toparlayıb müvafiq dövlət qurumlarında və siz KİV-lərin dəstəyi ilə də istifadə edib ümumiyyətlə çox təşəkkür edirik. Bir dəqiqədən bir az artıq vaxtımız qalıbdır. Son çağırışlarımızı və əlavələrimizi eləyək. Son çağırışım mənim ondan ibarətdir ki, biz qaydalarla yaşamağa öyrənməliyik və onu qaydalarla yaşadıqda insanın həyatı da rahatlaşır, qanunçuluğa əməl etdikdə insanın problemləri də azalır. Bütün dünya ölkələrinin təcrübəsi bunu göstərmişdir ki, qanunçuluğa riayət edilən cəmiyyətlər daha aktiv şəkildə inkişaf edirlər. Və buna görə də indiki bu pandemiyalarla mübarizədə də biz diqqət etsək, disiplinə riayət etmiş ölkələrdə bu prosesin ötəsindən daha tez gəlinir. Dövlətimiz tərəfindən, istər iqtisadi tərəfdən, istər idarə etmə adımları tərəfindən, istər maliyyə ayrılması tərəfindən, istərsə də əhalinin sağlamlığına önəm verilməsi tərəfindən, həm ölkə rəhbəri, həm birinci vitse prezident xanım Mehriban Əliyeva tərəfindən, mən deyərdim ki, bütün lazım olan imkanların üzərində olan adımlar atılmışdır. Və bu adımların hər birimiz həyata keçməsindən ötürü o qaydalara riayət etməliyik. Biz növbə gözləyərkən növbənin önünə keçməyə çalışmamalıyıq.
biz istiqamətimizi düz seçməli və ondan sonra ölkəmizi təhdid edəcək bir səviyyəyə gəlmiş pandemiya ilə mübarizədə uğur qazanır. Mən başlarına isə Kübra xanım da bu fikirlərlə razıdır. Yəqin ki, həkim olaraq elə eyni çağırışlara qoşulur. Çox təəssüf ki, vaxtımız burada yekunlaşır, amma müzakirə edəcək bu mövzu ilə əlaqədar əslində o qədər məsələlər var ki, ümid edirəm ki, qarşıdakı günlərdə yenidən bu məsələlərə qayıdacağıq biz. Yenidən bu məsələlərə qayıdacağıq. Belə hörmətli tamaşaçılar, artıq müzakirə mövzumuz da burada yekunlaşır. Bugün ölkədə olan ən aktual məsələlərdə biz çıxışa doğru getməyə çalışdıq. Növbəti buraxılışda yenidən görüşəcəyik. Sağ olun, qalın.